Xəbər verdiyimiz kimi bir neçə gün əvvəl Bakı Şəhər İcra Hakimiyyəti paytaxt sakinlərinə müraciət edərək öz şəhərini sevən hər bir vətənpərvər insanı bina və həyətlərinin yaşıllaşdırılması və bəzədilməsi işlərində fəal olmağa, paytaxtımızın gözəlliyinə öz töhfəsini verməyə çağırıb. Bununla bağlı Bakı Şəhər Yaşıllaşdırma Təsərrüfatı Birliyi, kommunal qurumlar və paytaxt rayonlarının icra hakimiyyətləri tərəfindən əsas küçə və prospektlərdə yerləşən binaların eyvanlarında müxtəlif rəngli güllərlə bəzədilmiş dibçəklər yerləşdirilməyə başlanıb. Şəhərin Zərifə Əliyeva, Azərbaycan, İstiqlaliyyət, Neftçilər prospektləri, Bünyad Sərdarov, Yusif Səfərov, Svetlana Məmmədova, Rasim İmanov və digər küçələrindəki binaların eyvanları bu dibçəklərlə bəzədilmiş, müxtəlif rəngli ətirşah, georgin, petunia və digər güllər şəhərimizə yeni bir gözəllik gətirərək paytaxt sakinləri və şəhərimizin qonaqları tərəfindən çox müsbət qarşılanıb. Bir neçə gün bundan öncə Bakı Şəhər İcra Hakimiyyəti şəhər sakinlərinə müraciət edərək hər bir vətənpərvər sakinini şəhərimizdə binaların və məhəllələrin yaşıllaşdırılmasında, bəzədilməsində fəal iştirak etməyə və şəhərimizin gözəlliyini, öz töhfəsini verməyə çağırmışdır. Bu çağırışla bağlı ilk növbədə Bakı Şəhər İcra Hakimiyyətinin Yaşıllaşdırma Təsərrüfatı Birliyi, kommunal qurumlar, paytaxt rayonlarının icra hakimiyyətləri tərəfindən şəhərin əsas küçə və prospektlərində yerləşən binaların eyvanlarına müxtəlif rənglərdən ibarət güllər əkilmiş dibçəklərin yerləşdirilməsinə başlanılmışdır. Təşəbbüsün əhatə dairəsi günü-gündən genişlənir və bu təşəbbüsə daha çox şəhər sakini qoşulur. Onu da qeyd etmək istərdik ki, istər şəhərdə yaşıl güşələrin yaradılması və qoyulmuş dibçəklərin yaratdığı o gözəlliyi qoruyub saxlamaq üçün bunlara xidmətin göstərilməsi və vaxtı-vaxtında suvarılması da çox vacibdir. Mərkəzi küçələrdə start verilən bu aksiyaya paytaxtın bütün rayonları da qoşulmuş və artıq şəhərin bir çox binalarının, eyvanlarının bəzədilməsi işləri böyük vüsət alıb. Çox sevindirici haldır ki, vətəndaş cəmiyyəti üzvləri, ayrı-ayrı sakinlərimiz özləri bu təşəbbüsə qoşularaq fərdi qaydada eyvanlarını müxtəlif rəngçalarlı güllər əkilmiş dibçəklərlə bəzəməyə başlayıb və bu gözəl təşəbbüs öz əhatə dairəsini daha da genişləndirməkdə davam edir. Sakinlər bu güllərə qulluq göstərməkdən xüsusi zövq alırlar. Allah canınızı sağ eləsin. Səhər-səhər uyananda, pəncərəni açanda belə gülləri görəndə ürəyimiz coşa gəlir. Allah bu əziyyət çəkənlərin canını sağ eləsin. Bizə də qulluğunda durmağa, güllərin həmişə hazırıq, vaxtı-vaxtında su verməyə hazırıq. Çox gözəl, çox ürək açan və cəmaatın, xalqın ürəyincə olan bir tədbirdir. Qeyd edək ki, paytaxtın yaşıllaşdırılması sahəsində önəmli işlər görülür. Yeni meşə tipli parklar, yaşıllıq güşələri yaradılır. Şəhərin estetik görünüşünə xüsusi yaraşıq verən yeni ağaclar, kollar və güllər əkilir. Bütün bu işlər də öz növbəsində paytaxtımızı daha da gözəlləşdirərək onu dünyanın ən yaşıl və gözəl şəhərlərindən birinə çevirəcək.